Salam dostlar, necəsiz? Sizdən gələn şəkillərə baxıram, bir-birinizdən gözəlsiz, şirinsiz. Hər birinizin şəklini böyük məmnuniyyətlə efirdə yayımlamaq istərdim. Amma dostlar, bəli, bir əmma var. Əmma nədir? Valideynləriniz şəkillərinizi çəkərkən dostlar müxtəlif effektlərdən istifadə edirlər. Şəklin üzərinə müxtəlif emojilər atırlar, sözlər yazırlar. Bizdə isə dostlar belə şəkillər yayımlanmır. Əziz valideynlər, fotoları göndərirsiniz. Dostlarımız da hər gün çərpələyin proqramını izləyirlər ki, bu mənəm rubrikasında şəkilləri yayımlanacaq. Amma yayımlanmır. Bu isə sizdən asılıdır. İndi sizə səslənmək istəyirəm. Əziz valideynlər, övladlarınızın şəkillərini bizə göndərərkən heç bir effektdən istifadə eləməyin. Şirin şəkər dostlarımızı adi halda öz təbii halları ilə çəkin, bizə göndərin. Bu sözlərimi unutmayın. İndi isə elə sizdən gələn şəkilləri izləyəcəyik. Bu mənəm rubrikası gəlir. Əziz dostlar, Qarabağda yetişən və Qarabağın simvolu olan bir çiçək var. Gözəl görünüşə sahib, adı dillər əzbəri olan hansı güldən söhbət gedir? Əlbəttə ki, xarı bülbüldən. Bugün studiyamıza gözəl ballarımız gəliblər. Qonaq gəliblər, mən istərdim ki, onları dəvət edeyim. Az sonra onlar bizim üçün xarı bülbül rəqsini nümayiş etdirəcəklər. Amma ilk olaraq onlarla tanış olmaq istərdim. Buyurun gəlin uşaqlar, xoş gəlmişsiniz. Gəlin, əyləşin. Ay bülbül sevdalı Sehirli çiçek Bu doğma bu aziz Dağlara bezek Ne vaxtı biz senden Ayrı düşmüştük Gel indi kol kola Cenneti gezek Ne vaxtı biz senden Ayrı düşmüştük Gel indi kol kola Şuşanı gezek
üstünə sözümün qüdrəti çatmaz Tanrının səbri var, haqqı unutmaz Bu vətən bağında, ay xarı bülbül Mən səni aradım, hər gələndə ya Qəlbimiz ağladı, lal oldu dillər Sənsiz aylar keçdi, ötüşdü illər Yaşadın bu xalqın dualarında Səni unutmadı gələn nəsillər Qəlbimiz ağladı, lal oldu dillər Sənsiz aylar keçdi, ötüşdü illər Yaşadın bu xalqın Dualarında seni unutmadı gelen nesiller Danıştın muğamım neyim tarımda Ətrini aradın qoxularında Qəlbində gün açdı Ay xarı bülbül Oxudun hər gecə Yuxularımda Qəlbində gül açdın Ay xarı bülbül Oxudun hər gecə Yuxularımda Yenə də çox şükür Böyük Allaha Dözmədi dağdaşı Yandıran aha bizi qovuşdurdu Ay xar bülbül bir də ayrılmaya səninlə daha Qəlbimiz ağladı, lal oldu dillər Sənsiz aylar keçdi, ötüşdü illər Yaşadın bu xalqın dualarında Səni unutmadı gələn nəsillər Sənsiz aylar keçdi, ötüşdü illər Yaşadın bu xalqın dualarında Səni unutmadı gələn nəsillər Qəlbimiz ağladı, lal oldu dillər Sənsiz aylar keçdi, ötüşdü illər Yaşadın bu xalqın dualarında Səni unutmadı gələn nəsillər Səni unutmadı gələn nəsillər İlk olaraq səndən başlayaq gözəlim Adın nədir? Neçə yaşın var? Ətrafı məlumat ver özünə Mənim adım Məryəmdir 7 yaşım var Aha, yanındakı yoldaşına da ver Mənim adım Esmadır, 7 yaşım var. Mənim adım Günəşdir, 8 yaşım var. Aa, Günəşin, Aybə Günəşə ilk gəlişidir, hə? Yaman utancaqsan. Aha, sən? Mənim adım Aydandır, mənim də 7 yaşım var. Aha. Mənim adım Səmadır, mənim də 7 yaşım var.
Siz bir sinifin şagirdlərisiniz. Deməli, hamınızın 7 yaşı var, hə? Bəli. Aha, adlarınızı öyrənək o zaman. Mənim adım Banur, 7 yaşım var. Aha. Mənim adım Zəhrada, 7 yaşım var. Aha, sənin bəs? Adım Həsəndir, 7 yaşım var. Aha, bu rəqsi sizə kim öyrədi bu uşaqlar? Mən eşitdiyimə görə siz tədbirlərə gedirsiniz, gözəl-gözəl rəqsləri eləyirsiniz, hə? Mikrofona deyin görüm, kim öyrədi bu rəqsi sizə? Məllim. Məlliminiz öyrədi, yəni ibtidai sinif müəlliməniz, düzdür. Neçə müddət öyrədi bu rəqsi sizə? Yəni, hərəkətləri təkrarlamaq, öyrənmək çətin idi, çox incitdiniz müəlliməni? Yox. Siz onu bir müəlliməyə də sual vermək lazımdır. Görəsən, o necə fikirləşir? Hansı hərəkət eləməkdə çətinliyi çəkirdiniz? Heç bir hərəkət. Heç birini, hamını asanlıqla öyrənmişsiniz, hə? Uşaqlar, siz bilirsiniz ki, rəqs eləmək, idman eləmək qədər faydalıdır. Eşitmişsiniz bu haqda? Yox. Yox, heç biriniz bilmirsiniz rəqsin nə kimi faydaları var. Amma hər gün rəqs eləyirsiniz, hə? Çox sevirsiniz. Rəqs etməkdən başqa hansı məşğuliyyətiniz var? Məsələn, rəsim çəkmək, dərs oxumaq. Rəsim də çəkirsən, dərs də oxuyursan, hə? Rəsimlərin hanı bir baxaq. Gətirmirsən? Niyə gətirmədin? Hə, digər dostlarımızdan da soruşaq, onların hansı bacarıqları var? Yoxsa tək rəqs eləməyi bacarırsın uşaqlar? Mən də rəsim çəkirəm. Rəsim çəkirsən, əsasən hansı rəsimləri çəkirsən? Nə şəkli çəkirsən yəni? Gülü. Gül, aha, başqa? Ev. Evdə çəkə bilirsən. Afərin sənə. Uşaqlar, dərslərinizi necə oxuyursunuz? Yaxşı. Danışmayan dostlarımıza ötürün görüm. Heç mi pis oxuyan yoxdur, üç alan yoxdur? Hamınız 4-5 alırsınız. Afərin sizə. Bu gözəl qızımızla da danışaq. Sənin adın nə idi dostum? Səma. Səma, dərslərini yaxşı oxuyursan? Bəli. Ən çox hansı dərsi yaxşı oxuyursan? Riyaziyyat. Riyaziyyatı yaxşı oxuyursan. Sən vurma cədvəlini bilirsən əzbərdən? Hələ yox. Hələ yox, yavaş-yavaş öyrənirsən, hə? Afərin sənə. Dostum, sənə bir sual verim, yaxşı, üstə gəlinə. Beşin üstünə 5 gəldi neçə eləyir? 10. Afərin sənə, bilir Səma qızımız, afərin. Dostlar, deyin görüm, gün ərzində rəqs eləməyi nə qədər vaxt ayırırsınız? Yəni, dərslərinizdən zaman qalır rəqs etmək üçün. Hər gün rəqs eləyirsiniz. Afərin. Uşaqlar, yəqin ki, proqramımızı izləyirsiniz, düzdür. Və bilirsiniz ki, bizdə bu mənəm rubrikası var. Şəkillərinizi heç göndərmişsiniz o rubrikaya. Göndərməmişsiniz. Bundan sonra göndərin, yayımlayaq, yaxşı. Sən göndərmişsən, dostum? Nəsə deyirdi qızımız, sən göndərmişsən? Mənə bacım göndərib. Bacım göndərib, ana, sən göndərməyiblər şəkilini. Niyə? Bilmirsən. Bundan sonra deyərsən, göndərərlər. Yaxşı, bizim ekran qarşısında əyləşib, bizi izləyən, diqqətlə izləyən dostlarımız var ki, çox saylı bizə şəkillər göndəriblər. Hər gün yüzlərlə şəkil gəlir bizə. Biz də onları bu mənəm rubrikasında yayınlayırıq. İndi istərdim ki, onları çox intizarda saxlamadan göndərdikləri şəkillərə baxaq. Baxaq, gəlsin bu mənəm rubrikası.
İndi isə istərdim, əziz dostlarım, YouTube kanalımızı xatırladım. Çərpələng proqramını və təbii ki, Ayrıbəy Günəş televiziyasının efirdə yayımlanan bütün proqramlarını izləmək üçün Ayrıbəy Günəş kanalının YouTube kanalına daxil ola bilərsiniz və digər sosial şəbəkələrdən də bizi bəyənməyi və izləməyi unutmayın. Bu mənəm rubrikasını izlədik və geri qayıtdıq studiyamıza. Əziz dostlarım, siz bilirsiniz də sizin kimi bir çox istedadlı dostlarımız var. Bizə müraciət etdikdə biz onları da dəvət edirik, istedadlarını üzə çıxarırıq, işıqlandırırıq və sizin də müraciətinizi biz dəyərləndirdik və sizin də xarı bülbül rəqsinizi nümayiş etdirməyə şərait yaratdıq. Nə zaman yeni rəqsləriniz olarsa, buyurub gələ bilərsiniz. Yaxşı? Çox sağ olun, minnətdaram gəldiyiniz üçün yeni rəqslərinizi gözləyəcəyik. Ekran qarşısında əyləşib bizi izləyən dostlarımız, sizə də çox sağ ol deyirik ki, bizi izlədiniz. Görüşərik. Sağ olaşaq dostlarımıza. Sağ olaşaq, sağ olun dostlar.